Her vaktiniz hayır olsun. İcbari Tibbi Sığorta Üzeri Dövlət Agentliyi ve Real TV'nin birgə layihəsi olan Tibbi Sığorta Vaxtı verilişinin növbəti efirindeyik. Ve bugünkü verilişimizin mövzusu əlilliyin təyin olunmasında tibb müəssisələrinin rolu. Bu haqda danışacaq ve mənim yanımda agentliyin deməli, Tibbi Planlama Departamentinin rəhbəri Hikmət İbrahimlidir. Və sizi də salam deyirəm Hikmət müəllim. Ve qeyd edim ki, hal-hazırda bizi Real TV ekranlarında izleyen tamaşaçılar da var ve eyni zamanda hem Real TV'nin hem de agentliyin resmi Facebook sayfasında canlı yayın gelir ve her birinizden xahiş edirik ki, sizi maraqlandıran sualları həmin sosial şəbəkələrdə qeyd edəsiniz ve biz de efir vaxtımızda çalışıb həmin suallara cevap verəcəyik. İlk növbədə istəyirdi vətəndaşlar üçün aydınlaşdıraq, əlilliyin təyin olunma prosesi hansı mərhələlərdən ibarətdir və bu prosesdə tibb müəssisələri necə iştirak edirlər? İlk öncə bütün dinləyicilərə salamlayıram. Bəs bu gün demək əlillik məsələsi Respublikamızda çox böyük bir aktual bir məsələdir. Çalışarıq bir az vaxta əlillik haqqında müəyyən məlumatları dinləyicilərimizə çatdıraq. Əlillik məsələlərində əlillik təyin olunmasında ilk öncə vətəndaşlarımız bizim poliklinikaların, ailə sağlamlıq mərkəzlərinin həkimlərinə müraciət edirlər. İlkin sənədləşmə oradan başlayır. Yəni ilkin epikrizlərin yığılması, rəylərin yığılması müalicə həkimləri tərəfindən hazırlanır və sonra hazırlanmış epikrizlər, rəylər xəstə ilə bərabər həmin xəstəxananın həkim məsləhət komissiyasına təqdim olunur. İkinci mərhələ həkim məsləhət komissiyası bu təqdim olunmuş sənədləri araşdırır, xəstəni əyanı, vətəndaşı əyanı baxış keçirir, və sonra bunları Nazirlər Kabinetinin 413 nömrəli qərarla təsdiq olunmuş əlillik və əhalinin sağlamlığının məhdudluğunu təyin edən meyarlar əsasında nəzarətdən keçirir və əgər uyğun gəlirsə bu meyarlara vətəndaş üçün form 8 doldurulur. Form 8 doldurulduqdan sonra bu Əmək və Əhalinin Sosial Müdafiə Nazirliyinin tərkibində olan Tibbi Sosial Ekspert Komissiyasına təqdim olunur. Sonraki mərhələ Tibbi Ekspert Komissiyasında araşdırılır, yenə bu meyarları, əlillik meyarlarına uyğun gəlib-gəlməməsi araşdırılır və son nəticə olaraq son qərarı Tibbi Sosial Ekspert Komissiyası təqdim edir. Aydındır, çox sağ olun. Bəs agentliyin hər gün sosial şəbəkələrinə də yazırlar və zənglər də olunur və ən çox belə deyək, bu əlilliklə bağlı vətəndaşlar bəzi problemlərlə qarşılaşırlar. Və biz bilmək istəyirdik ki, ən çox qarşılaşılan problemlər hansılardır və vətəndaşlar bu mövzuda ən çox nədən narazıdırlar? Bugün vətəndaşların narazı olduğu və bizim qarşılaşdığımız problemlərdən əsas məsələ odur ki, bu il bildiyimiz kimi 5 illik tamam olan əlilliyin təzdən təkrar keçməsi 90 minin üstündədir. Ona görə bugün vətəndaşlarda növbəlik var, növbəşlərin narazılıq yaradır və vətəndaşlar demək olar ki, 5 il öncə təsdiq olunublar, təqaüd alırlar və bu 5 il ərzində heç bir həkimə, heç bir xəstəxaniyə, heç bir poliklinikaya, heç bir ambulator müalicəyə müraciət etməyiblər və bu zaman 5 ildən sonra xəbərləri olur ki, təqaüdləri kəsilibdir və bu zaman həkim məsləhət komissiyasına yaxınlaşırlar və yenidən komissiyadan keçib təqaüdlərini bərpa etmək istəyirlər. Bu zaman vətəndaşa müraciət edirsən ki, 5 il ərzində poliklinikada həkim hansı stasionar xəstəxanada müalicə alıbsızmı heç bir sənəd təqdim edə bilmir. Bu da sübut olunur ki, bəs əgər bu doğrudan da əlildirsə, bu doğrudan da xəsisdədirsə, bu doğrudan da sağlamlıq məhdudluğu varsa, bu adam bu 5 il ərzində poliklinikada mı, ailə sağlamlıq mərkəzlərində mi, stasionarda mı
qeydiyyətə düşməlidir və onların müalicəsi aparılmalıdır. Heç bir sənə təqdim edə bilmir. Və müraciət edirsən, yaxşı, deyək ki, siz bəlkə özəl xəstəxanada müalicə almışsınız, onu təqdim edin, yenə təqdim edə bilmirlər. Bu zaman vətəndaşların narazılığı yaranır ki, yox, siz bizim sənədləri təqdim etməlisiniz sosial tibbi ekspert komissiyasına. Bu zaman bizdə çətinlik yaranır, heç bir epikrizi, heç bir rəy olmayan vətəndaşın sənədlərini biz həkim məsləhət komissiyasının ixtiyarı yoxdur ki, onu təqdim etsin tibbi ekspert sosial komissiyasına. Bu zaman vətəndaşlarda narazılıq yaranır. Aynen, çox sağ olun mühəndisim cavabınıza görə. Dediğimiz kimi agentliyi də bu məsələlərdə bir çox işlər görmüşdür və biz istəyirdik ki, siz bizə hal-hazırda bu əlilliyin verilməsi ilə bağlı işlərin təkmilləşdirilməsi, effektliyin artırılması mövzusunda və eyni zamanda həkim məsləhət komissiyalarının fəaliyyətinin monitoring istiqamətində hansı işlərin görülməsi haqqında məlumat verərsiniz? Həkim məsləhət komissiyalarının fəaliyyətinin daha şəffaf keçməsi üçün və onların hüquq funksiyalarını bilmək üçün agentlik tərəfindən onlar üçün yeni əsasnamə təsdiq olunmuşdur ki, bu əsasnamədə həkim məsləhət komissiyalarının fəaliyyəti, onların funksiyaları, hüquqları tam əksini tapmışdır. Bu əsasnamə əsasında həkim məsləhət komissiyaları fəaliyyət göstərir. Bu da yəni bizim həkim məsləhət komissiyası fəaliyyətinin işi asanlaşır və vətəndaşlarla təmasda olduqda onlar o əsasnamədən istifadə edərək, yəni vətəndaşlara izah edirlər ki, bu əsasnamədə uyğun deyil sizin. Yəni bizim əsasnaməyə görə Nazirlər Kabinetinin təsdiq etdiyi meyarlar sizdə olmadığı üçün sizin sənədləriniz qəbul olunmur və qəbul olunursa tibbi sosial ekspert komissiyası tərəfindən imtina gələcəkdir. Biz bununla bağlı daha dəqiq işləmək üçün biz monitoring qrupları yaratmışdıq. Bu monitoring qrupları ilə regionlarda və Bakı şəhərində həkim məsləhət komissiyalarının işlərində monitoringlər keçirmişdik. Və bu monitoringlərin keçirilməsi məqsədimiz də o idi ki, bizim bu həkim məsləhət komissiyalarının fəaliyyətində əgər nöqsanlar varsa biz onları aşkar edək, vaxtında onlara izah edək ki, bu nöqsanlar yol verilməz olsun və bu qərarı alaraq biz agentlik tərəfindən həkim məsləhət komissiyalarının üzvlərinə təlimlər keçirilməsi qərarı verildi və biz start verilmişdir həkim məsləhət komissiyası üzvlərinə hər 5 rayon bir olmaqla, ibarət olmaqla, yəni zalda adam çox olmamaqla və həm də effektli olsun deyin, müzakirəli keçsin deyin, belə bir təlimlərə başlamışıq. Təlimlərimiz gedir, başlanıbdır, yenə təlimlərimiz davam edir hələ. Yəni bütün həkim məsləhət komissiyaları bu təlimlərdən keçəcək ki, bu həkim məsləhət komissiyasının fəaliyyətləri daha doğru, daha şəffaf keçsin ki, vətəndaşlar narazı qalmasın. Aydındır. Bildiyimiz kimi 44 günlük haqq savaşımız oldu və Azərbaycanın mübariz oğulları torpaqlarımızı azad etdilər və əlbəttə ki, 3000-ə yaxın da şəhid verdi. Allah hamısına rəhmət eləsin. Və qazilərimizə də Allah can sağlığı versin. İstər birinci, istər ikinci Qarabağ müharibəsindən sonra kifayət qədər qazimiz var. Və mən istərdim ki, siz qazilərimizin əlliyinin təyini məsələsi ilə bağlı işlərin necə tənzimləndiyini bizə bildirəsiniz. Qazilərimizin biz əlini təyin etmək üçün o da yenə bir neçə mərhələdən keçir. İlk öncə Müdafiə Nazirliyinin Hərbi Həkim Komissiyası tərəfindən qazilərimizin sağlamlığı haqqında bizə rəylər verilir. O rəylər verildikdən sonra rəylərlə və şəxsiyyət vəsiqələri ilə bizim həkim məsləhət komissiyasına yaxınlaşırlar və həkim məsləhət komissiyası onların şəxsiyyət vəsiqəsi və həmin rəylər əsasında Əmək və Müdafiə Sosial Nazirliyinə tibbi sosial ekspert komissiyasına təqdim olunur və oradan onlar qərar verilir. Bəzən ancaq olur ki, qazilərimizin doğrudan da ki, sağlamlığı məhdud olduğu üçün həkim məsləhət komissiyasına yaxınlaşa bilmirlər. Bu zaman İcbari Tibbi Sığorta Dövlət Agentliyinin nümayəndəsi, Əmək və Sosial Müdafiə Nazirliyinin nümayəndəsi, Səhiyyə Nazirliyinin nümayəndəsi birgə həmin qazinin evinə gedirlər və evdə həmin qazinin çəkilişlər aparılır və həmin əsasda həkim məsləhət komissiyasına gəlmədən onların sənədləri təqdim olunur.
tibbi sosial ekspert komissiyasına və qərar alınır oradan. Aydındır. Mən yenidən istəyirdim qayıdım həkim məsləhət komissiyalarının fəaliyyəti ilə bağlı suallara. Komissiyanın fəaliyyətində negatif hallara bəs kim cavab verdi? Yəni burada komissiyanın fəaliyyət göstərdiyi tibb müəssisələrinin rəhbərliyinin bu işdə məsuliyyətləri nələrdən ibarətdir? Bildiyimiz kimi biz bəlkə qeyd etdiyim kimi biz əsasnamə tərtib edərkən, yəni əsasnamədə qeyd olunubdur ki, tibbi hərbi həkim məsləhət komissiyasının sədri, direktor və ya onun müavinlərindən biri sədr təyin oluna bilər. Bu məsuliyyəti sədr və hər həkim məsləhət komissiyasının bütün üzvləri daşıyır məsuliyyəti. Ancaq direktor əgər komissiyanın sədri deyilsə, bu demək deyil ki, xəstəxananın direktoru həkim məsləhət komissiyasının məsuliyyətindən kənarda qalır. Birbaşa direktor həkim məsləhət komissiyasının fəaliyyətinə cavabdehi şəxsdir. Onun üçün də həkim məsləhət komissiyasının məsuliyyəti birbaşa direktor daşıyır. Bəs regionlarda bu məsələ necə tənzimlənir? Yəni həkim məsləhət komissiyalarının işinə bölgələrdə kim cavabdehdir, necə nəzarət olunur? Bildiyimiz kimi bizim agentliyin 11 regionlarda 11 filialımız vardır. Biz bunu filallarımız vasitəsilə nəzarət edirik. Demək ki, hər bir filial ərazisində 5 rayon və yaxud 6 rayon əhatə edir və bu 5-6 rayon hansı filialımızı əhatə edirsə, o filial rəhbəri bu 5-6 rayonda hər bir həkim məsləhət komissiyasının işlərində iştirak edir əvvəldən axıra qədər və həkim məsləhət komissiyasının fəaliyyətinə nəzarət edir və həkim məsləhət komissiyasının günün sonunda nəticəsi haqqında hər gün filial rəhbəri İcbari Tibbi Sığorta Dövlət Agentliyinin Tibbi Planlama Departamentinin Əlilliyə Nəzarət Şöbəsi var bildiyiniz kimi və hər gün o məlumatlar o şöbəyə daxil olur. O şöbə nəticəsində nəzarət olunur, Sosial Təminat Nazirliyinə təqdim olunmasına köməklik göstərilir. Aydındır. Bəs agentliyin bu istiqamətdə yaratdığı işçi qrupu var bildiyimiz kimi. Bu qrupun fəaliyyəti haqqında biraz məlumat verərdiniz, zəhmət olmasa, işçi qrupunun əsas işi nədən ibarətdir? Bəli, bizim bu işçi qrupumuz bir ilə yaxındır fəaliyyət göstərir. Bu işçi qrupunun əsas fəaliyyətlərindən biri Əmək və Əhalinin Sosial Müdafiə Nazirliyi ilə yeni meyarların təşkil olunmasında, təsdiqə hazırlanmasında iştirak edirlər. Onlar öz təkliflərinlə Əmək və Müdafiə Nazirliyinə təqdim olunurlar və onlara müraciət edirik. Onlardan birgə, yəni onların nəzərdən keçiririk və yeni meyarların təsdiq olunmasını təqdim edirik. Bu meyarların təsdiq olunmasında onu da demək istəyirəm ki, bir neçə xəstəliklər, QPD kodları var ki, bu yaxın bir neçə gün öncə Nazirlər Kabinetində təsdiq olmuşdu ki, onlar indiyə qədər 5 ildən, 3 ildən bir təkrarı keçirdilərsə, indi onlar ömürlük əlilik təyini alacaqlar. Bu ekspert qrupunun əsas fəaliyyətlərindən biri bu idi. İkincisi, bizim monitoring qruplarımız gəzərkən həmin ekspertlər bizim həmin monitoring qruplarına cəlb olunurlar. Regionlarda və Bakı şəhərində həkim məsləhət komissiyalarının işinə birbaşa nəzarət, birbaşa monitoring edirlər. Aydındır. Hal-hazırda həm agentliyin səhifəsində, həm də Real TV-nin səhifəsində vətəndaşlar tərəfindən bir sıra suallar var. Mən istədim onlardan bir neçəsini biz cavablandıraq. Bir sıra xəstəxanaları digər xəstəxanalarla təhkim olunub, vətəndaş qeyd edir. Əzizov İlkin, əhali bundan razıdırmı, əlçatanlıq baxımından və müsbət nəticə əldə olundumu bu haqda? Bəli, demək bu müzakirələrdən sonra belə birləşmələr olmuşdu ki, yəni bu optimallaşma aparılmışdı ki, xəstələrin, vətəndaşların əlçatanlığı təyin olunsun, imkan yaradılsın və bu xəstəliklər bir xəstəxanadan idarə olunan zaman demək eyni həkimlər, bir neçə həkimlər, ixtisaslı həkimlər cəlb olunur və yerində həmin vətəndaşa xidmət göstərilir. Bu da yəni bizə uğur gətirir ki, yəni biz bu təşkil olunmuş, optimallaşmış xəstəxanalarda bütün ixtisaslı həkimlər yerləşir. Bu da vətəndaşlara xidmətin yüksəlməsinə gətirib çıxarır. Vətəndaş artıq hər xidmət üçün bir müəssisəyə girmək ehtiyacı yoxdur. Bəli, bir müəssisədə bütün xidmətləri ala biləcək. Aydındır. Əliyə Həsənova soruşur ki, salam yoldaşım, ikinci qrup 50-lidir. Kəllə beyin travmasından sonraki vəziyyət.
və təqaüdü kəsilib. Yəni bu haqda nəsə demək olar bilmirəm. Yəni vətəndaşın sualı tam aydın olmadı. Mən istədim ki vətəndaş daha ətraflı agentliyin səhifəsinə mesaj bölməsinə yazsın və biz onun sualını mütləq cavablandıracaq. Bundan başqa vətəndaşdan bir də o vətəndaşdan xahiş edirəm ki, nömrəsini qeyd eləsin, göndərsin, biz o vətəndaşlardan əlaqə saxlayaq və araşdıraq görək ki, orada kəsilmə səbəbi nədir? Ad soyadı, bir də qeydiyyatda olduğu ünvan, yəni nömrə olsa biz nömrədən onları əlaqə saxlayıb aydınlaşdırardıq və vətəndaşa məlumat verərdik. Əgər doğrudan da o xəstəlik varsa, epizləri yoxlanlardı, sənədlər yoxlanlardı, köməklik göstərərdik ona. Əgər olmasa da, uyğun gəlməsə də meyyarara yenə izahat verərdi ki, nə səbəbdəndir bu kəsimdir. Aynen, çox sağ olun. Vətəndaşlar bəs 50-nin təyini ilə bağlı ümumilikdə nəyi bilmədilər? Yəni, bu yaxınlarda komissiyadan keçməyə hazırlaşan şəxslər, onlara siz nə kimi tövsiyələr vermək istəyərdiniz? Vətəndaşların bilməyi istəyir, bilməyi əsas məsələlər odur ki, vətəndaşda özündə əlilik əlamətləri olan vətəndaşlar ilk öncə ailə sağlamlıq mərkəzlərinə, polikliniklara müraciət etsinlər və onlar öz şikayətlərini həkimlərə bildirsinlər. Orada müalicə həkimləri onlardan müalicədən məşğul olacaq və onların diaqnozları təsdiq olduqdan sonra onların rəyləri, epikrizləri həkim məsləhət komissiyasına təqdim olunacaqdır. Bu da həkim məsləhət komissiyasında bu sənədlər, bu epikrizlər araşdırılacaq. Əgər doğrudan da o 413 nömrəli qərarla təsdiq olmuş meyyarlara uyğundursa, onların sənədləri, forma 8-ləri doldurulub, tibbi sosial ekspert komissiyasına göndəriləcəkdir. Aydındır. Gülnarə Məmmədova adlı bir vətəndaşımız da, izləyicimiz bundan əvvəlkinə oxşar formada bir müraciət qeyd edilib. Yəni, burada bildirir ki, sənədlərin tam doldurulmama səbəbi ilə geri qaytarılıb. Biz həmin vətəndaşdan da xahiş edirik ki, özü haqda ətraflı məlumatı yazıb, adı, soyadı, qeydiyyat ərazisi və əlaqə nömrəsini agentliyin Facebook səhifəsinin mesaj bölməsinə göndərin və biz mütləq şəkildə müvafiq şöbəyə yönləndirəcəyi araşdırılıb sizə ətraflı məlumat veriləcək bu haqda. Bundan başqa Hikmət müəllim, mən istəyirdim ki, son olaraq yaxın gələcəkdə 50-nin təyini məsələləri ilə bağlı hansısa dəyişikliklər gözlənilirmi? Bu işin təkmilləşdirilməsi istiqamətində hansısa işlər gözlənilirmi? Bu haqda məlumat verərsiniz. İlk öncə mən siz qeyd etmişdim ki, Nazirlər Kabineti təzə qərar təsdiq etmişdir. O qərarda əlilliyin təyini dəyişdirilmişdir. Orada bütün orqanların sağlamlığını faizlərlə hesablanacaqdır. Bu da 2022-ci il iyun ayının 1-dən başlayacaqdır. Bizim də agentliyimiz buna hazırlıq görür ki, indidən həkim məsləhət komissiyaları məlumatlandırılsın ki, bu faizlərlə hesablamalar aydınlaşdırılsın ki, iyun ayının 1-də çətinlik çəkmədən bu faizləri hesablanmasını həkim məsləhət komissiyası üzvləri bilsin. İkinci, bizim agentlik tərəfindən məsələ qaldırılmışdır ki, biz ilk öncə xəstələri əyanı baxışdan keçmək üçün hər filal dediyim ərazilərin birində mərkəz yaradılacaq ki, bu mərkəzlərdə bizim vətəndaşlar əyanı baxış bütün yoxlamadan keçiriləcək ki, bu da bizim əlilliyin təyinində şəffaflıq gətirəcəkdir ki, yerində bilinəcək ki, bu xəstəlik varmı, nə qədərdir, hansı dərəcədədir. Bu da bizim vətəndaşların razı qalmağına səbəb olacaqdır. Çox sağ olun, Hikmət müəllim, ətraflı məlumatlara görə. Ümid var ki, biz həm bizi sosial şəbəkələr vasitəsilə izləyən izləyicilərimizə, həm də Real TV vasitəsilə bizi izləyən tamaşaçılara kifayət qədər 50-nin təyin olunması məsələləri ilə bağlı məlumatları verdik və qaranlıq qalan məsələləri qeyd etdiyim kimi həm agentliyə zəng vuraraq 1542 nömrəsinə, həm də belə deyək, sosial şəbəkələrimizə yazaraq daha ətraflı məlumatlar ala bilərsiniz. Və mənim də studiyada Hikmət İbrahimli idi, İcbari Tibbi Sığorta Üzrə Dövlət Agentliyinin Tibbi Planlama Departamentinin rəhbəri. Hikmət müəllim, sizə də bir daha öz təşəkkürümü bildirirəm vətəndaşlara ətraflı məlumat verdiyiniz üçün və gələcək görüşlərdə də biz çalışacaq ki, vətəndaşları ən çox maraqlandıran suallara aydınlıq gətirək.